Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Əməkdar artist Dünzalə Əliyeva yeni görüntüsünü sosial şəbəkədə yayıb. Axşam Az xəbər verir ki, xərçəngdən əziyyət çəkən aktrisanın kimyoterapiyalardan sonra saçı tökülüb. İnstagramda canlı yayım açaraq izləyiciləri ilə söhbətləşən Topbuş bacı hazırda özünü yaxşı hiss etdiyini bildirib. Qeyd edək ki, Topbuş bacı ləqəbli aktrisa bir neçə ildir xərçəngdən əziyyət çəkir. Şiş əvvəl aktrisanın uşaqlıq yolunda idi. Daha sonra şiş sənətçinin böyrək damarlarına və ağciyərinə yayılmışdı. Hazırda isə şiş onun sümüyündə aşkarlanıb. Əməkdar artist Könül Kərimova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Yəni Instagram hesabında yeni foto paylaşıb. Onun paylaşdığı fotoda izləyiciləri onu tanımaqda çətinlik çəkib.